Bakıda sevgilisiyle birlikte hayat yoldaşına döyen tanınmış həkim-onkolog İbrahim Əsədli işten çıxarılıb. Unikal haber verir ki, İbrahim Əsədli Loğmet Klinikasında işleyirdi. Hatırladaq ki, bir müddət əvvəl Loğmet Klinikasının həyətində İbrahim Əsədli ve hayat yoldaşı Aynur Əsədli arasında mübahisə yaşanıb. Daha sonra İbrahim Əsədli qeyri-rəsmi münasibətdə olduğu Aynur adlı qadınla birlikte Aynur Əsədliyə karşı şiddet gösterip, hadisə ilə əlaqədar cinayet işi başlanıb. Hadisə nəticəsində xəsarət alan Aynur Əsədli de həkimdir. O, Elmi Tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunda çalışır. Araşdırmamız nəticəsində olmuşdu ki, İbrahim Əsədli sertifikasız həkim fəaliyyəti ilə məşğul olurmuş. Belə ki, onun sertifikasiya müddəti 5 oktyabr 2023-cü ildə bitib.